Hello children, salam uşaqlar. Bugünkü testimiz 3-cü sinif testindəndir. Biz artıq 1-ci, 2-ci testi etmişik. Əminəm ki, çox rahatlıqla işləmişsiniz. Bu testi hər zaman olduğu kimi məsləhət görürəm ki, videonu dayandırasınız. Testi yaxınlaşdırıram. Siz sərbəst olaraq işləyəsiniz. Daha sonra mənim cavablarımı uyğunlaşdırasınız. Çox rahat testlərdir. 1-ci, 2-ci testlərdə olduğu kimi bu testlərdə çox rahatdır. Başlayaq. Biz birinci testdə görürük ki, şlyapa şəkli var. Biz A variantında hat şlyapa, B variantında kap fincan, C variantında cat pişik sözləri görürük. Təbii ki, bu A variantına uyğun gələcək. İkinci şəklə baxırıq. The girl is, burada Azerbaycanian olacaq, yəni Azerbaycanlıdır. Üçüncü testə baxırıq. 20 is, 20-dir. Burada variantları uyğunlaşdırmalı ki, uşaqlar hansı 20 sayılır, yəni A variantında 18 and 2, yəni 18 üstə gəl 2, yəni 20 edir cavab bu A variantı. Niyə görə B və C olmaz uşaqlar? B variantında 15 and 3, yəni 15 üstə gəl 3, bu 18 edir. Eyni zamanda C variantında 13 and 5, 13 üstə gəl 5, bu da 18 edir. Ona görə bizə sadəcə A variantı, yəni A variantı uyğun gəlir. Baxaq 4-cü testə. They have got A in their classroom. Onların sinif otağında var. A variantında map, xəritə, B variantında sofa, divan, C variantında pencil, qələm. Təbii ki, sinif otağında qələm çox ola bilər deyəni pencil götürmürük. Sofa da sinif otağında ola bilməz divan. Ona görə təbii ki, cavabımız map olacaq, yəni xəritə. Gəldik 5-ci testə. Bu uşaqlar çox rahatdır. Niyə görə? Biz izi görürük burada. İz artıq bilirik ki, is təkliyi bildirir. Yəni, to be formalarını keçdiyimizə görə, am is are, am sadəcə I-da istifadə edirik, is tək əşya və şəxs görəndə, are-sa cəmdə, düzdür uşaqlar. İndi biz burada is görürük. Biz bilirik ki, A varında these, bunlar deməkdir. Bunlar varsa, burada are olmalıydı, is olmaz. B variantında those, onlar, yəni cəmliyi bildirdiyinə görə are olmalıydı. Sadəcə this, C variantında görə this var, yəni bu. Bu da sadəcə is-lə istifadə oluna bilər. Ona görə cavabımız olacaq C variantı. Keçək digər testlərə. Cats sing songs. Pişiklər mahnı oxuya bilir, pişiklər mahnı oxuya bilmir. Can bilmək bacarmaq, can't, yəni onun inkarı, bilməmək bacarmamaq. Biz də bilirik ki, pişiklər mahnı oxuya bilmir. Ona görə bir variantını götürəcəyik. Eyni zamanda 7-dəki testdə də eynidir. Uşaqlar animals speak, heyvanlar danışa bilir, heyvanlar danışa bilmir. Biz təbii ki, heyvanlar danışa bilmir, yəni can notu götürəcəyik. 8-ə baxaq, children play games. Uşaqlar oyun oynaya bilir, uşaqlar oyun oynaya bilmir. Təbii ki, oyun oynaya bildiklərinə görə A variantı, yəni can-i götürəcək. Can çünki bilmək, bacarmaq deməkdir. Can-i götürsək, onun əksi olardı. Banana is. Banan, təbii ki, burada red, qırmızı, B, yəni orange, narıncı, C, yellow, sarı. Təbii ki, banan sarı olduğuna görə biz C variantını götürəcək. Ona baxırıq testdə uşaqlar. My grandmother is my. Mənim nənəm mənim. Yəni, mənim nənəm mənim nəyim sayılır, onu uşaqla izah edəməyə çalışır. A variantına deyir ki, anamın anası. B variantına deyir ki, anamın bacısı. C variantına deyir ki, anamın xalası. Təbii ki, burada A variantına götürürük, anamın anası və yaxud da atamın anası fərq etmir. A variantı, yəni A variantı olur uşaqlar. Çünki anamın bacısı və yaxud anamın xalası mənim nənəm sayılmır. Belə uşaqlar, inşallah ki, izahım aydın olar. Hər hansı bir çətinliyiniz olarsa, rəy bilməsində qeyd etməyi unutmayın. See you next lessons. Növbət dərslərdə görüşənə dək.